dünya banklarından aldığı borç kreditlerle Azerbaycan devlet büdcəsini soğuran ve o borçları Azerbaycan halkının beline yükleyen, demirleyen nazir. Söhbət Cavid Qurbanov'dan gelir. Bu demir yolları, Kapalı Səhmdar Cəmiyyəti, İdarə heyetinin sədri vəzifəsinə gəldikdən sonra 2,5 milyard manat Azərbaycanı borç bataqlığına sürüyübdür. Bu videoda onun borç dəftərindən xəbər tutacaqsınız və o borç dəftərini yaradıb əvəzində özünə böyük biznes imperiyası qurmasından xəbər tutacaqsınız. İlk öncə xahiş edirəm videonu bəyənin ki, daha çox izlənsin və ictimailəşsin. Hər kəs bu quldurların, oğruların kimliyindən və fəaliyyətindən xəbər tutsun. Azad Söz kanalına abunə deyilsinizsə, abunə olun ki, sizdən gizlədilən gerçəklərdən vaxtında xəbər tutasınız. Bəs DTX rəisi Əli Nağıyev bu şəxsi niyə həbs etmir? Onun oğurluq bizneslərinə niyə əl qoymur? İkinci videoda isə bütün bunlar gizlinlər barədə, gizlin ilişkilər, münasibətlər barədə xəbər tutacaqsınız. Videonu sizə təqdim edirəm, nəticəni özünüz çıxardın. Dəmiryeyən Nazir Cavid Qurbanovun biznesi Gürcüstandan Türkiyədən keçib Avropaya qədər gedib çıxır. O, Azərbaycan dəmir yollarına rəhbər gələndən sonra burada çalışanların sayı 2 dəfə azalıb və indi təxminən 6000 nəfərə düşüb. Əvəzində təkcə 2015-2017-ci illərdə Azərbaycan dəmir yollarının bank kreditləri üzrə borcu 2,6 dəfə artıb və 2 milyard 549 milyon manata çatıb. Maliyyə hesabatlarına əsasən bu dövlət şirkətinin kredit borcu təkcə bir il ərzində 1 milyard 873 milyon 876 manatdan 2 milyard 548 milyon 765 manata qalxıb. Cavid Qurbanov 2015-ci ilin fevralında Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin idarə heyətinin sədri təyin olunandan sonra Azərbaycan Dəmir Yolları aşağıdakı beynəlxalq və yerli təşkilatlardan kredit alıb, borclanıb. 2 sentyabr 2015-ci ildə BNP Paribas'dan 180 milyon ABŞ doları, 15 may 2015-ci ildə Credit Suisse AG'dan 73 milyon 735 min avro, 26 fevral 2016-cı ildə Keslovenski Obchodny SA'dan 82 milyon avro, 30 mart 2016-cı ildə Societe Generale'dan 99 milyon 698 min avro, 4 iyul 2017-ci ildə Kapital Bank'dan 136 milyon 579 min ABŞ doları, 18 iyul 2017-ci ildə Azərbaycan Beynəlxalq Bankından 49 milyon 500 min ABŞ doları, 24 fevral 2015-ci ildə Dəmir Bankdan 500 min ABŞ doları. Nizamnamə kapitalı 1,4 milyon manat olan Cavid Qurbanova məxsus Lor Hospital Bakıda 2013-cü ildən fəaliyyətdədir. Klinika, burun, qulaq, boğaz xəstəlikləri müalicəsi, eləcə də plastik əməliyyatların aparılması sahəsində ixtisaslaşıb. Retro Park MTK 2014-cü ildən Bakıda Ağşəhər ərazisində 11 blokdan ibarət çox mərtəbəli yaşayış kompleksi inşa edir. Azerkon AS özü isə avtomobil yollarının tikintisi və təmiri ilə məşğuldur. Mossack Fonseca hüquq şirkətindən sızdırılmış Panama sənədlərinə görə bu ölkədə qurulmuş Azerkon Group Limited şirkətinin təsisçisi Cavid Qurbanovun atası Qəmbər Şəmşiroğlu Qurbanovdur. Sənədlərdə Qəmbər Qurbanov ünvanı kimi Bakı şəhəri Qaraqarayev küçəsi ev 2A 94 nömrəli mənzil göstərilir. Burada Cavid Qurbanov və onun ailə üzvləri qeydiyyatdadır. Həmçinin Cavid Qurbanov 19 milyon 500 min avro ödəyərək Baltec Investment şirkətinə 75% səhmləri aldığını bildirilir. Bu şirkət Topaz kimi tanıdığımız mərc qumar oyunlarını təşkil edir. Videolarımızı vaxtında izləmək istəyirsinizsə, YouTube kanalımıza abunə olun.